Birinde müzakirə saatıdır. Reallıqda bugün şayələr dediyimiz mövzu tamamilə formasını dəyişib. Yeni bir reallıq ortaya gəlib. Biz virusdan bağlı müzakirələrdə daha çox üçüncü dalğadan söhbət açırıq və sosial şəbəkələrdə də son günlərdə bunun müzakirə olunduğunu müşahidə edirik. Həqiqətdirmi, reallıqdırmı, doğrudan mı bu şayədir, yoxsa şayə dediyimiz bir məsələ çevrilib elə şayədən sonra reallığa dönəcək? Bax, bu da müəmmalı məsələdir. Biz çalışacağıq bugün reallıqda olan vəziyyəti müzakirə edək. Çünki son bir neçə saat ərzində artıq yoluxanların sayında da artım bir qədər bizi çaşdırdı. Biz sadəcə düşünürdük ki, insanlar üçüncü şayədən danışırlar, üçüncü dalğadan şayə kimi danışırlar. Amma 72 yoluxma sayı bir günün içində 223-ə çevrilirsə, bax, bundan müzakirə etməyə, bundan danışmağa dəyər. Nə dərəcədə doğrudur və bunu təhlükəli hesab edə bilərikmi? Bugün dəvət almış ekspertlərim mənimlə bərabər studiyada bu məsələyə reallıqdan söhbət açacaqlar. Tibb üzrə fəlsəfə doktoru, nevroloq Hüseyn Sultanov və informasiya təşəbbüslərinə dəstək ictimai birliyinin sədri Cəsarət Hüseynzadə mənimlə bərabər studiyada da. Hər birinizi salamlayıram. Xoş gördük. Qarşıdakı dəqiqələrdə bizim indi titrda gördüyünüz telefon nömrəmiz də aktiv olacaq. Bizimlə əlaqə saxlamaq istəsəz, öz fikrinizi, düşüncəni bölüşmək istəsəz, buyurun, sizi eşitməyə hazırıq. Hətta bizim insanlar arasında gəzən şayələrlə bağlı bir sorğumuz da olacaq. Onu da təqdim edəcəyik yaxın dəqiqələrdə. Mən sadəcə, bax, elə doktorla başlamaq istəyirəm. Hüseyin bəy, necə hesab edirsiniz? Bax, bu şayə dönüb bir reallıq olacaq. Bu virusla bağlı olan söz-söhbət doğrudan mı bizi üçüncü dalğaya köklüyür? Çünki ölkədə sürətli vaksinasiya prosesi gedir. İnsanlar biraz rahatlanmışdı, hətta psixoloji rahatlanmışdıq ki, təhlükənin qarşısını ala biləcəyik istənilən mənada. Amma bu vaksin prosesi hələ tez bir zamanda bu qədər effekt verməyəcək. Qarşıdakı yaz ayları ilə bağlı olan vəziyyət bizə nəyi vəd edir? Bax, necə düşünək? Çox sağ olun sual üçün. Mən belə cavablandırardım. Məqamların ikisinə də toxunmaq istəyirəm. İstər şayələrin yaranması nöqteyi nəzərdən, istər vaksinasiya prosesinin sürətlənməsi nöqteyi nəzərdən bir çox şeylər elə bizim özümüzdən, elə ictimaiyyətdən, insanlardan asıldı. Yəni, sıravi insanlardan. İzah edim niyə? Biz hələ ki, hər hansı bir dalğanın olub-olmayacağını proqnozlaşdırmaq istəyirik və bu düzgün deyil əslində. Biz hər hansı bir ehtimalı pandemiya dövründə, epidemiya dövründə nəzərdə tutmalıyıq. Müxtəlif ssenarilər ola bilər. Yəni, üçüncü dalğa ssenarisi də ola bilər, olmaya da bilər. Bunları artıq mütəxəssislər və yaxud da bu işi təşkilatlandıran orqanlar, yəni ekspertlər bu işlə məşğul olmalıdır. Xalqın özünün müəyyən bir şəhayə yaratması yaranmadan, bu artıq panikanın özü bizə daha çox ziyan verir. Doktor, biz adətən şayələri, qonşu dövlətləri, onları izlədikcə, bax, bunları gündəmə gətirir. O bir ölkələrdə vəziyyət kəskin dəyişir. Amma hamıda eyni getmir ssenari. Məsələn, İzrail ssenarisi də var ki, artıq əhalinin 80%-nə yaxın vaksinləşdirilibdir. Orada heç bir artıq mümkün ola biləcək bir dalğadan söhbət gedə bilməz. Yəni, yoluxma olsa da daxilidir. Təbii ki, olsa da belə az sayda olacaq və bu artıq geniş vüsət almış epidemiya şəklində olmayacaq. Bir düşünün, 80%-ə yaxını vaksinləşdirilibdir artıq bu qısa zamanda. Orada hansı epidemiyanın dalğasından... Amma birinci doza, hələ ikinci doza almayanlar da var. Nə dəxili var? Yəni, vaksinasiya prosesi artıq söhbət hansısa bir həftələrdən gedir ki, bu artıq ikinci vaksin, ikinci doza vurulacaqdır. İstər də gəlsək vaksinasiya mövzusuna, bu mövzuda biz, mən şəxsən bu mövzuya çox həssasam. Müsbət mənada həssasam. Yəni, mən hesab edirəm ki, dünya əhalisinin ümumiyyətlə 80-85%-i ümumiyyətlə illər sonra da heç vaksina onlar üçün əlçatan olmayacaqdır. Bizdə isə, bizim ölkədə, bizim dövlətdə vaksin artıq mövcuddur və əlçatandır və müəyyən qruplar üçün artıq bu proses başlayıbdır və gedirdir. Bəzi insanları bunu durub sual altına qoymağı, düşünməyi, nə bilim, barmaq arası baxmağı, iki cəhbəyə bölünməyi, şəxsi qərar verməyi artıq bu düzgün deyil. Bilirsinizmi, adama belə qəribəsinə gəlir. Yenə deyirəm, dünya əhalisinin bəzi ölkələr olacaq ki, onlara 5 ildən sonra o vaksin çatacaq ümumiyyətlə növbəsi. Onların elə bir şansı, lüksu yoxdur ki, o vaksini vurdursunlar bugün. Amma bizim əlimizdədir və biz hələ ona, üzr istəyirəm, bəlkə ifadə düzgün deyil, bəzi şəxslər hələ naz eləyir. Burada onun yeri və zamanı deyil. Bəli, vaksin əgər vurdurma imkanı varsa, sən o kateqoriyaya daxilsənsə, bunu vurdurmaq lazımdır. Və təcrübə də onu göstərir ki, vaksinin vurulması çox yumuşaq keçir. Fəsadlar demək olar ki, yoxdur. Ağırlaşmalar yoxdur, ölüm sayı yoxdur. Və mən o şəxslərin ki, onların geniş ictimaiyyətə, auditoriya qarşısında çıxışı var.
yani belə deyək, müraciət etmə kanalları var. O insanları vaksinlərdən qarşı müsbət rəy formalaşdırmağa çağırıram. Bəzi adamlar deyə bilər ki, nə bilim, vaksinasiya olanda, nə bilim, fəsadlar olsa sizə müavinətlər veriləcək. Belə qəribə sözlər yayılıb panika yaya bilər bəzi insanlar. Amma ümumiyyətlə, biz ətrafımızda olan insanları, qohumlarımızı, yaxınlarımızı, həkimdirsə öz pasiyentlərini və yaxud da dövlət hansısa bir qurumun rəhbəridirsə öz işçilərini vaksinasiya prosesinə sövq etməlidir. Belə deyək, yəni, bu ölkədə könüllü olsa da sövq olmalıdır buna. Yaxşı, doğrudan yaxşı mənada. Axı, baxın, bu vaksinasiya institutu 10 illərdir mövcuddur. Və biz bu vaksinasiyanın hesabını biz bəzi xəstəliklərdə ümumiyyətlə can qutarmışıq. Bunun kimi poliomiyeliti demək olar, yer xəstəliyi demək olar. Biz çox xəstəliklərə biz qalib gəlmişik vaksinasiyaya. Və bu ümumiyyətlə bu bir fəlsəfi nöqtəyi nəzərdən eksistensial olaraq vaksinasiya yaxşı bir şeydir. Və bu bizi bu dalğalardan, belə deyək, koronaviruslardan xilas edəcək bir təcrübədir. Doktor, biz qaydacaq bu məsələyə. İstəyirəm, bizim növbəti qonaqlarımız da artıq studiyada, da onları dəvət edim. Uzman doktor, psixiatr Fuad Bəşirov və Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdari Olunması Şöbəsinin əməkdaşı İlçin Kərimov da müzakirəmizdə bizimlə bərabər olacaq. Siz yerinizi alın, əlləşincə, əgər bizim sorğumuz hazırdırsa, biz verə biliriksə sorğunu. Aha, sorğu hazırlanır. Cəsarət bəy, bəlkə bu şayəni ilə biz özümüz yaradırıq və bu şayə deyir sadəcə insanlar arasında, deyək, sosial şəbəkələrdə bunun şahidi olmuşuq. Bir məsələ gündəmə gələn kimi sürətli müzakirə olunur, müzakirə olunduğu təqdirdə dönür olur reallıq. Yəni, insanlar bu qədəmi məlumatlıdır ətrafda baş verənlərdən, yoxsa elə bunu biz özümüz yaradırıq. Bax, buna necə yanaşaq? Mən ilk öncə onu qeyd etmək istəyirəm ki, bu üçüncü dalga ilə bağlı məsələ Azərbaycan mediasında, sosial şəbəkələrində nə vaxt meydana gəldi? Buna biz diqqət eləyək. Mən araşdırdım, deməli, 15 fevral tarixində Azərbaycan mətbuatında Türkiyə Səhiyyə Nazirliyinin koronavirusla mübarizə şöbəsinin bir həkiminin belə bir məlumatı yayılmışdı. Azərbaycan mediasında da bu dərc olunmuşdu ki, artıq Türkiyədə üçüncü dalğa olacaq, sərtləşmələr azaldığı üçün bu olacaq və gözlənilir. Amma bununla yanaşı, həkimin də qeydləri var ki, bu üçüncü dalğa bir qədər yumuşaq olacaq. Niyə? Çünki vaksinasiya prosesi gedir, bundan bağlı müəyyən yumuşaq, yəni bu üçüncü dalğa biraz yumuşaq olacaq. Məsələn, Azərbaycan mədfuatında bu informasiyona vaxt getdik 17 fevralda. Eyni mətindən getdi, belə deyək ki, yenə də bizdə də qeyd olunur ki, üçüncü dalğa olacaq, amma bundan yanaşı həm həkimlər, həm polis işçiləri vaksin, belə deyək ki, peyvənd olduqları üçün bu dalğa zəif olacaq. Cəsarət bəy, hardan qaynaqlanır? Bax, olacaq. Üçüncü dalğa və doğrudan mı bu dalğadır? Bunun adını dalğa qoya bilərik. Bilirsiniz, hər bir məsəl, bir nisbidir. Tutaq ki, biz eradan əvvəl, eradan sonranı götürürük, hər hansı bir hadisəyə görə nisbi. Üçüncü dalğada əslində, belə deyək ki, qalxma və enmələrə uyğun olur. Deyək ki, Azərbaycanda iki dalğa olub. Biz bilirik ki, birinci dalğada ümumi gün ərzində yolxanların sayı 600 nəfərə çatmışdı. İkinci vaxt isə noyabr-dekabr aylarında təqribən 4000 civarında olmuşdu bu yolxma sayları. Yəni, biz bunu nisbi olaraq dalğa kimi qiymətləndirə bilərik. Yəni, bunu biz adlandırırıq. Bunu biz belə dalğa adlandırırıq. Dalğa adlandırırıq və bütün dünyada belə alınır. Məsəl üçün, üçüncü dalğa deyəndə, başqa belə güclü üçüncü dalğa yaşayan ölkə görmədi. Onlarda ən yüksək üçüncü dalğa təqribən böyük bir həcmdə idi. Yəni, rəqəmlər çox böyük idi, gündəlik rəqəmlər onlarda idi. Amma bizdə, yəni deyirəm ki, bizdə üçüncü dalğa niyə olunur? Bax, belə bir sual deyəndir ki, insanlar niyə hesab edir ki, olacaq? Bunun da mən deyərdim ki, müəyyən mənada səbəblər var. Yəni, bunu etiraf edək, niyə? Çünki faktiki həmin o istər Türkiyədə, istər Azərbaycanda deyilən o məsələlər var ki, hansı səbəb olmalıdır. Müəyyən mənada həqiqət yükü var bunlar. Niyə? Çünki iki ölkədə yumuşalmalar gedib, biz keçmişə nəzər salsaq, istənilən halda yumuşalmalar nəticəsində, belə deyək, COVID-19-a yolxanların sayı artıb. Yəni, bunu etiraf edək. Bu, müəyyən mənada, bu şübhələri müəyyən mənada doğrulamağa çalışır. Amma eyni zamanda həmin dövrdə bizim əlimizdə olmayan köməkçi mexanizmlər var. Yəni, buna da diqqət eləmək lazımdır. Birinci, biz kifayət qədər, belə deyək ki, mariflənmişik. Müəyyən mənada, hər halda birinci, ikinci dalğaya münasibətdə bir qədər daha çox savadlıyıq mən hesab edirəm. Amma yəni də ki, o məqamda qeyd etmək lazımdır, psixoloji baxımdan... Hətta maskadan istifadə 100%-dir, belə hesab eləyə bilər. Bəli, hesab eləyək ki, indi bunu cərimiyə görəmi, yoxsa reallığa görəmi, amma fakt budur, var.
Amma yenə də bizim əlimizdə əlavə mexanizm var ki, bugün artıq məlumat verir ki, 200 mindən yuxarı insanlar, belə deyək ki, vaksin vurdurulub, belə də peyvənd olunub. Və xüsusən qeyd etmək lazımdır, bu 200 min nəfərin, düzdür, risk qrupu biz qocaları nəzərdə tuturuq, amma qocaların yoluxma, belə deyək ki, daha ağır keçirirlər, amma onların mən elə biləm ki, o qədər də yoluxdurma şansı yoxdur. Yəni, daha çox gəzmirlər, daha çox getmirlər, iş yerlərində işləmirlər. Amma ən çox mən hesab edirəm ki, həkimlərin peyvənd olunması və eyni zamanda polis işçilərin peyvənd olunması, bax, bu riski bir qədər azaldacaq. Yəni, daha üçüncü dalğa olsa belə zəif olmasın. Hətta bu qədər də təhlükəli olmayacaq. Olmayacaq, mənim fikrimə görə. Başqa bir məqam, məsəl üçün, bugün Təhsil Naziri eyni zamanda, belə deyək, məktəblərlə bağlı məlumatı açıqlayanda orada qeyd elədi, təqribən 200 civarında, belə deyək ki, şagird yoluxub, eyni zamanda 100-ə yaxın təqrib rəqəmləri deyirəm ki, müəllimlər yoluxub. Yəni, bu rəqəmlər düzdür, verilir. Amma gəlin, bu rəqəmlərin keçmiş tarixində də bir müqayisəsi yoxdur yaxı. Həmin dövrdə məktəbə gəlməyə-gəlməyə nə qədər məktəbli yoluxub, belə deyək, və yaxud nə qədər müəllim yoluxub. Gəlin, təhsillə bağlı elə biz bu məsələni buradan müzakirəyə başlayaq ki, biz fevral ayında artıq əyani təhsilə keçəndə, məktəblər açılanda, bax, orada artıq evdə yoluxub adam varmı? Yəni, evdə yoluxan adamın övladımı, nəvəsimi və deyək, hər hansı bir kontakta olan insan o evdən gəlib yoluxdura bilərdimi? Çünki artıq reallıqda 4 məktəbdə virusun olması ilə bağlı açıqlama oldu və gələcəkdə bizi nə gözləyə bilər? Kapanmalar olacaqmı məktəblə bağlı? Məsələ ilə bağlı qeyd eləmək istəyirəm. Yəni, bugün üçün mövcud vəziyyətdə bizim təhsil məktəblərində olan vəziyyətlə bağlı qeyd elədiyimiz kimi fevral ayın 1-dən etibarən mərhələli şəkildə bizim təhsil məktəblərində tədrisin əyani formada, tədrisin və təlim-tərbiyyə prosesinin əyani formada təşkilinə başlanıldı. Əlbəttə ki, 10-cu və 11-ci siniflər istisna olmaqla. Və sizin sualınızı əsasən bildirmək istəyirəm ki, həmən dövrdə ümumiyyətlə təhsil müəssisələrinin açılması Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında, yəni bu baş tutdu. Yəni, yoluxmanın sayına uyğun olaraq bu baş tutdu. Nazirlər Kabinetinin mövcud qərarında da bu göstərilir. Və təhsil məsələlərinin fəaliyyətə başlayan zaman, yəni bu məsələ ilə bağlı Təhsil Nazirliyi olaraq bir xeyli hazırlıq işləri aparıldı. Belə ki, bütün bizim təhsil məsələlərində yuyucu vasitələr, dezinfeksiyacı vasitələr, müəllimlər üçün üz sipərləri, digər zərri avadanlıqlarla tam təmin olundu və dərslərin, belə deyək ki, dərs cədvəllərinin təşkili zamanı biz qısaldılmış tədris planlarından, sıxlaşdırılmış tədris planlarından istifadə elədik. Yəni, burada məqsəd nədən ibarət idi ki, şagirdlər ən çox bir-biri ilə çox təmasda olmasınlar. İstər, belə deyək, dərslər arası fasilələr zamanı, istər məktəbə gəliş zamanı, giriş zamanı və bütün mövcud imkanlardan istifadə olundu. Belə ki, hətta məktəblərin nə qədər ehtiyac çıxışları var idisə, bunların açılması, yəni şagirdlərin qəbul edilməsi. Yaxşı, bu virus hardan ayaq açdı təhsil müəssisələrinə? Gəlin bunu bir proqnoz verək. Həmkarlarımız, həkimlər də qeyd elədi bu məsələni. Mən belə bir məsələni qeyd eləmək istəyirəm ki, bugün biz təhsil sistemində, təhsil məktəblərində təhsil alan şagirdlərin və müəllimlərin, həmçinin texniki işçilərinin sayını götürsək və bugünkü müəssisələrdə olan yoluxmanın sayını götürsək, gündəlik ölkə üzrə yoluxmadan daha çox belə bir fərq vermir. Normaldır hesab edirsiniz. Ümumilikdə bizim 1 milyon yarım şagirdimiz var, 150 min civarında nəfərə yaxın müəllimimiz var, 30 mindən yuxarı məktəblərdə texniki işçilərimiz var. Nəzərə alsaq ki, o uşaqların, valideynlərin hamısı məktəbə buraxmır. Məktəbə ümumiyyətlə valideynlər buraxılmır və hətta hazırlıq işlərində bizim üçün ən önəmli olan şagirdlər məktəbə gələn zaman bütün məktəblərimizin həyətyanı sayəsində sosial məsafələrin üçün işarələnmə aparılıbdır. Şagirdlər gəldikdə həmən işarələrdə dayanaraq sinif-sinif, xüsusi işarələnmə ilə keçirlər sinifə və hətta dərslərin başlanılması da pilləli dərs cədvəlindən aparılır ki, tutaq ki, 8.00-da başlayan siniflərimiz var, 9.15-də başlayan siniflərimiz var, fasilələr arası zəng çalınmır ki, yəni burada qarışıqlı düşməsin. Yəni, bunlar hamısı hətta mən qeyd edeyim ki, 10-13-ü tarixlərdə bizim Təhsil Nazirinin əməkdaşları tərəfindən 22 rayonda 70-ə yaxın məktəbdə monitoring keçirildi
Demək olar ki, 70'e yaxın təhsil müəssisəsində, ümumtəhsil müəssisəsində monitoring keçirildi. Həkimim, çox üzr istəyirəm. Bütün bu statistik rəqəmlər, qoruyucu tədbirlər, biz bunları eləyirik. Sözsüz, bu böyük bir təcrübədir. Bu növbəti bir qapanmaya apara bilərik bizi. Söhbət ondan gedir ki, yaxşı, biz bunu gözə almışdıq mı? Doktor, bax, buna gözə almışdıq, qapanmalar biraz yumuşaldı, məktəblər ənənəvi təhsilə getdi. Biz bilirdikmi yoluxma sayı olacaq? Artıq 4 məktəb indi fevralın əgər əvvəlindən diqqət yetirsək, 3-4-cü həftəyə biz keçiddə artıq 4 məktəb bağlanma ərəfəsindədir. Bağlanırsa, deməli, gələcəkdə yenə də yayılmalar baş verə biləcəkdə. Yəni, gözə alıb biz bu qapanmalara, sərtlənmələrə gedib yumuşalmalar yenidən, yenə qapanma, yenə yumuşalma. Yoxsa bu normaldır, belə də olmalıdır, necə bilirsiniz? Mən belə düşünürəm, bir bu pandemiya sosial münasibətləri bir kəsdi, insanların istər idmanın olsun, istər dərslərdə tapışıqlara davam olsun və yaxud da universitet olsun və yaxud da iş yerlərin bağlanmağı olsun. Bunlar lazım idi, çünki bir can sağlığı var idi, təhdid var idi. Bir tərəfdən də psixolojik olaraq problemləri yaradır bunlar, çünki insan sosial varlıqdır. Bunlarla məşğul olmayanda özünə qapanar, problemlər ortaya çıxar. Bizim artıq bir ildən çox təcrübəmiz var bu xəstəliklə bağlı. Həm həkimlərin, həm insanların, həm televiziyada davamlı və yaxud da radioda olan verilişlərin, bunların bizə bir şeylər öyrədib, bunlar qatıb. Biz bildik birinci dəfə bu yolxucudur. İnsandan insana keçir, yaxın təmasda daha çox yayılır. Bunu öyrəndik. Bundan bir az qorunduq, bəzilərimiz qorunduq, bəzilərimiz qorunmadıq. Bəzilərimiz inandıq, bəzilərimiz inanmadıq. Bir az daha diqqət etmədikcə yoluxmaların sayı artdı. Yoluxmaların sayı artdıqca bizim yaxınlarımız xəstələndi. Yaxşı, nəyə diqqət etmədik? Bax, təhsil müəssisəsi, dezinfeksiya məhlulları ilə, qorun, məsafə ilə, hər şeylə təmin olunursa. Bilirsiniz, təmin olunmaq başqa və yaxud da bunu demək başqa, onu həyata keçirmək bir başqadır. Hər kəs həyata keçirdirmə. Amma biz bunları öyrəndikcə bir sonrakına daha hazırlıqlı oluruq. Bir sonrakına daha hazırlıqlı oluruq. Dolayısıyla indi Avropanın bəlkə bəzi ölkələrində o üçüncü dalga dediyimiz hadisə baş verir. Biz buna daha hazırlıqlıyıq. Çünki peyvəndin ortaya çıxdığı vaxt üçüncü dalga bəlkə orada başlamışdı. Biz də bir ay, ay yarım onlardan arxada gəlirik. Biz artıq peyvənd var əlimizdə. Biz bu peyvəndə vurdursaq, əmən eləsək o əvvəlki olan qaydalara, məktəblər də açılar, iş yerləri də açılar, daha rahat olarıq. Bu bizdən asılı, şəxsimizdən daha çox asılıdır. Ümumiyyətlə, düz deyir, doktor. Burada açar söz peyvəndləşdirilmədir, vacibdir. Bu virus, virus bir canlı orqanizmdir. Bu yayılmaq istəyir. Yaşamaq istəyir. Yaşamaq istəyir, mövcud olmaq istəyir. Və mövcud olmaq üçün yayılmalıdır. Biz isə əksini istəyirik və peyvəndləşdirmək istəyirik. Peyvəndləşdirməni nə qədər çox sürətdə eləcək? Yəni, biz burada yükü qoymalıyıq peyvəndləşdirmənin propagandasına. Yaxşı mənada deyirəm. Çünki peyvəndləşdirməyə qarşı ümumiyyətlə bütün cəmiyyətlərdə, istər bizim ölkə olsun, Afrika olsun, Avropa olsun, ümumiyyətlə bir mənalı deyil baxış. Peyvəndləşdirmənin əleyhinə olan bir qüvvələr var. Bir şuurlar var, bir düşüncə tərzi var. Müəyyən bir qrup insanlar da təbii ki, hamı da deyil. Yəni biz buna peyvənd əleyhinə olanlar deyirik. Və yaxud da Rusiyada antiprivivikniki deyirlər. Bizim üçün, həkimlər üçün onlar düşməndilər. İzah edirəm, niyə? Biz bir xəstəliklə mübarizə aparıq, reallıqla. Biz reallığın içindəyik. Həkimlər reallıq. Mən hər gün xəstə insanla mübarizə aparam. O xəstəlik haqqında biri nəsə deyə bilər, biri bir xülya deyə bilər, biri bir lazımsız bir ifadə istifadə edə bilər. Amma həqiqət budur ki, bizim ehtiyacımız olanda yaxınımız xəstələrə yenə həkimə müraciət edirik. Odur ki, burada son söz həkimlərdədir və peyvəndlərdədir. Peyvəndləşdirməni yaxşı mənada televiziyada, mediada, müəssisələrdə bəli, təşviq etmək lazımdır. İzahat vermək lazımdır, başa salmaq lazımdır. İnsanlara marifləndirmək lazımdır ki, peyvəndləşdirmə nədir? Peyvəndləşdirmə keçən insanları televiziyaya çıxarıb onların o peyvəndləşdirmə prosesini necə keçdiyini göstərmək lazımdır. İnsanlar peyvəndləşdirmədən sonra nələr gözləyir özündə? Yəni, psixoloji əhalinin müəyyən bir 15-20% var ki, bunlar onsuz da, külək əsəndə də qorxurlar. Panik atakı olan psixiatr mütəxəssisimiz qoymaz yalan deyim. O insanlar hər şeydən qorxurlar. Yəni, birdən ayağının bir yeri qaşınanda da onu hansısa bir qəbul elədiyi dərmanla əlaqələndirir. Bu insanların
qoymaq olmaz ki, o panikanı yaysınlar. Mən peyvənd vurdum, mənim başım ağırdı, falan oldu. Belə şeylər olmur. Həqiqətən də doğrudan da, reallıqda da mən öz ətrafımda olan peyvəndləşdirmə prosesini keçən həkimlər, yoldaşlar, qohumlar, yaxınları müşahidə nəticəsində görürəm ki, peyvəndləşdirmə çox yumuşaq gedir. Yəni, insanların demək olar ki, şikayəti yoxdur. Təbii ki, hər hansı bir dərman preparatı kimi, peyvəndin də hər hansı bir yüngül yan təsirləri ola bilər. Axı, bu baş ağrı dərmanının da olur da yan təsirləri. Amma bu, 1000 insanda birində olacaq. Amma o 1000 insanı biz real olaraq ölümcül bir xəstəlikdən xilas etmiş olur. Çox qəribədir ki, doktor, bax o 1000-ci hər hansı bir fəsadda olan məsələ keçir olur ön planda. Şayə yayılır, sosial şəbəkə vasitəsilə, saytlar vasitəsilə biz bunu şişirdiyib, ən pis vəziyyəti gətirib çıxarırıq önə. Nə qədər ki uğur qazanmışdıq, bunlar keçir arxa plana. Bu normaldır, Nailə xanım. Biz daimi mübarizə aparmalıyıq. Necə ki, virusla mübarizə aparırıq. Bax, o şayə də bir virusdur. Onunla da daimi siz, biz, birlikdə, hamımız, həkimlər və media işçiləri peyvəndləşdirmə prosesinin müsbət tərəflərini işıqlandırmalı. Yəni, bunun yaxşı tərəflərini göstərməliyik. Çünki yaxşı tərəfləri reallıqdır. Bilirsinizmi? 10 min nəfərdən birində, bilirsiniz, bir adamın əlini bıçaq kəsibsə, o demək deyil ki, biz bıçaqdan imtina eləməliyik. Və yaxud da kimsə Xəzər dənizində boğulubsa, o demək deyil ki, Xəzər dənizi bağlanmalıdır. Və yaxud da 10 min adamdan birində bir peyvənd nəticəsində baş ağrısı olubsa, o demək deyil ki, biz o 10 min adamın hamısını risk atmalıyıq, peyvəndsiz qoymalıyıq. Və yenə deyirəm, peyvənd bir lüksdür, bir şansdır, bir həyat şansıdır. Peyvənd bizə bəxş olunan dövlət tərəfindən bir hədiyyədir. Bunu bir düşünün. Baxın, görün, elə ölkələr var ki, yenə deyirəm, heç vaxt peyvəndləşdirilməyəcək. Bunların o pulu, imkanı, ona dövlətlərinin o şansı yoxdur ki, belə deyək, imkanları yoxdur ki, o dövlətlərin. Öz vətəndaşlarına o şansı versinlər. Bizim isə bu şansımız var və biz burada durmuşuq, hərası bir şayə yayırıq. Bu gülməlidir. Mexanizm, bu vaksinasiya mexanizmi bir qədər sadələşdirilsə yaxşı olar. Çünki, Cəsad müəllim, ətrafımızda bəzi insanlar var ki, yaşlı insanlar maraqlanırlar ki, hara müraciət etmək, kimin yanına getmək. Məsələn, adam var ki, yaxının doğması o qədər də yanında deyil. Onu necə yönləndirmək, onu necə istiqamət vermək? Bunu sahə poliklinikaları etsə necə düşünürsünüz? Pis olmazdı. Mən hesab edirəm ki, çox əsas maraqlı məqamat olunur. Həm doktor çox gözəl qeyd elədi təbliğat məsələləri. Yəni, çox vacib bir təbliğat məsələləri ki, insanlar bu prosesin nə qədər faydalı olduğunu bilsin. Eyni zamanda digər məsələ də doktor çox gözəl toxunur ki, bəzi ölkələrdə bu əlçatan deyil. Bizim ölkə başçısı da bir misaldır. Məsəl üçün, Kanadanın misalında göstərdi ki, imkanı olan dövlətlər vaksinləri alıb yığırlar. Digər kasıb ölkələrə çatmayacaq da bu vaksinlər, peyvəndlər, belə deyək. Halbuki Kanadanın əhalisindən artıq insan üçün bu peyvəndlər alınıb. Yəni, bax, dünyada bu problem var. Bugün və dünən, və yaxud səhv eləmsə, dünən belə bir Ümumdünya Səhiyyə Təşkilatının avuç belə bir çağırış elək ki, gəlin insaflı olaq, bərabər şərait yadaq. Yəni, bu məqamlar var. Amma bir məsələ ki, var ki, biz hamımız təbliğ edirik ki, bəli, bu belə deyək ki, peyvənd olunmalıdır. Amma qorxusu olur ki, inanın ki, bir nəfərdə bu negativ nəticə versə, bunun inan ki, qarşısını almaq bir qədər çətin olacaq. Bax, bir mən nümunə deyim, biraz da mövzudan kənara çıxım. O vaxt deyir, Xəlil Rza deyir ki, azadlığı istəmirəm, damla, damla, qram, qalam, qolumdakı zənciri, qram, gərək, qram, qram, düzdürmü? Belə deyirdi. Təbriz kimi oğlun vətən uğrunda şəhid eləyən bir şairimizdir, vətənpər şairimizdir. Yəni, vətənpərvərliyinə bunun heç birimiz şübhəmiz yoxdur. Bunun haqqında nə qədər danışsalar, bizə bəlkə də tanıyırıq da bu vətənpər. Amma bir nəfər çıxıb deyir ki, bu qışqıra-qışqıra şeir deyirdi. Görürsünüz, Aytora necə tutdu həmin şəxs ki, mən onun nə savadına, nə biliyinə, nə şairinə, nə nasirinə şübhəm yoxdur. Amma onun bir, belə deyək ki, cəmiyyətdə o məsələni deməyi qabardırıldı cəmiyyətdə. Yəni, bax, bu peyvənddə də mən ondan qorxuram ki, Allah eləməsin, hər hansı bir mənfi nəticə olsa, inanın ki, insanlarda bir ona qarşı inamsızlıq bir az da güclənəcək. Amma yenə də bütün hallarda biz təbliğata aparmalıyıq. Qaldı ki, sizin toxunduğunuz məsələ, bilirsiniz, bizim dövlətdə müəyyən xidmət sahələrində etiraf edək ki, problemlər var. Problem olur ki, dövlət tərəfindən belə deyək ki, yaradılır bu bütün hər şərait, amma onun əl satanlığı ilə bağlı problemlərdir. Yəni, bu mexanizmlər düzdür, həm təbib yerini yaranıb işləyir, digər sahələrdə də, sosial sahələrdə yeni mexanizmlər işləyir. Amma yenə də deyirəm ki, biz elə eləməliyik ki, tək burada hələ peyvənddən söhbət getmir. Digər mexanizmlərdə insanlar o xidməti tapmasınlar. O xidmətlər gəlib insanlara xidmət eləməli ki, tutaq ki, belə deyək ki, peyvənd olunmalı yaşlı insanlara, onların sahə, belə deyək ki, poliklinikalarında siyahısı var, deyək ki, qeydiyyatdan keçmişsə, arasınlar, zəng eləsinlər ki, sizin evdə, belə deyək ki, indi 50-dən yuxarı yaşanır. Yəni, insan öz marağında olmalıdır. İnsan öz marağında, insan da digər...
digərlərinin marağında olmalıdır. İnsan öz marağında deyil, Nayar xanım. Burada prinsipal fərq var. Biz nəzərdə, insan özü öz marağında olsa da, olmasa da, onu icra mexanizmi gəlib o insana çatmalıdır. O insanı tapmalıdır ki, sən peyvənd olmasın. Düzdür. Məcbur eləməsin, amma məlumatlandırmasın ki, bax, bunu mən hesab edirəm ki, Azərbaycanda bütün sahələrdə bir tətbiq etməyin yolunu tapmalıyıq ki, yəni, elə bir yol olmalı ki, yəni deyirəm ki, xidmət insanın ayağına gəlməlidir. Bu mexanizm olsa, bizdə çox çözür. Yəni deyirəm ki, dövlət büdcəsindən kifayət qədər vəsaitlər müxtəlif proqramlar çərçivəsində ayrılır. Yaxşı, bunun çatanlığı, bax, bu problem məncə bundadır. Ona görə də, yəni də, tutaq ki, burada peyvəndlə bağlı ki, bir-iki saat yaradılıb, müəyyən orada qeydiyyatdan keçirsək, hamımızda o yüksək səviyyədə, tutaq ki, internet paralarlıqları və s. yoxdur, eləsin evlərində yoxdur ki, o qeydiyyatdan düşsün, geçsin, həmin o xidmətdən istifadə eləsin. Burada sual yalandı, yaxşı, həmin insanlar nə olmalıdır? Deməli, bu insanlar axtarılmalıdır. Bunun yolu mən elə biləm ki, düzdür, bizdə burada Təbibin, Səhiyyə Nazirinin nümayəndələri yoxdur, amma məncə bunun yolunu hökumət tapmalıdır. Mənə maraqlıdır. Özdə üzr istəyirəm, təbliğat hissəsi burada. Bilirsiniz, mən təbliğat deyəndə bəzən televiziyadan bəzi tamaşaçılar elə bilər, bəlkə biz peyvənd olunmağını istəyirik, bizim xüsusi bir marağımız var ki, bu peyvənd olunsun və biz onu təbliğat sözü özü burada negativ bir ton daşımış olur. Əsla belə deyil. Bu təbliğatın bir mərhələsi olmalıdır. Birinci mərhələdə o təbliğatı apara biləsi insanlar, misal üçün təbiblər, həkimlər və s. onların özü marifləndirilməlidir. Daha bilikli şəxslər tərəfindən, buna aid bir neçə dənə kongres olmalıdır Bakı şəhərində. Ora toplanmalıdır o həkimlər, o vaksinanın hazırlanması haqqında, təhlükəsizliyi haqqında, aparılmış sınaqlar haqqında, tədqiqatlar haqqında, düzdürmü? Onların nəticələri işıqlandırmalıdır. Heç olmasa bir 10 min həkimi marifləndirsən, o 10 min həkim öz üçün görəcək. O təbliğatı düzgün və ağıllı formada o marifləndirilməni aparacaq. Artıq bu, yenə deyirəm, təbliğat deyil, marifləndirilmə işi olacaq. Və bu mərhələli şəkildə pillə-pillə təbii ki, o həkim də ətrafındakı olan həkimləri marifləndirəcək. Deyir, mən kongresə getmişdim vaksin ilə bağlı, belə məlumatlar eşitdim. Həqiqətən də yaxşı vaksinmiş. Bax, bunu öz bilgi ilə dediyi üst-üstə düşməlidir, kongruent olmalıdır psixoloji nöqtəyə nəzərdən ki, o təbii ki, onun dediyi sözün bir əhəmiyyət kəsb eləsin öz həmkarlarına ki, o həmkarları da yeri gəlmişdə öz pasiyentlərinə, öz qonşularına, qohumlarına cəmi 10 milyonluq bir əhalik. Bura Çin deyil ki, biz milyardlıq bir əhalimiz yoxdur ki. Amma doktor yenə də bizə etiraf eləyək ki, tutaq ki, bu COVID başlayanda istər mediada, istər televiziya kanallarında, ictimai nəqlətdə və s. maska ilə, sosial məsafə ilə bağlı güclü təbliğat getdi, düzdürmü? Yəni, indi onu müqayisə eləyək ki, həmin təbliğat yoxdur. Yəni, biz növbəti mərhələyə daxil olmalıyıq, amma təəssüf ki, mənim belə hesab edirəm ki, daxil etməmişik. Sizin sözlərinizdə böyük həqiqət var. Yəni, biz həmin o mərhələyə daxil olmalıyıq ki, təbliğat keçsin, insanlar görsün ki, bu vaksinin xeyri nədir. Bax, bizim bir mənfi xüsusiyyətimiz də hazırda odur. Və eyni zamanda, mən indi bilmirəm, siz buna bəlkə də qiymət verə bilərsiniz, ümumilikdə bu keçən müddətdə 200 min əhalinin peyvənd olması az rəqəmdir, yoxsa çox rəqəmdir? Mənə görə azdır. Azdır təbii ki. Yəni, bax, bunun səbəblərini də məncə araşdırmaq lazımdır. Niyə? Problem nədədir? Ölkəmizə kifayət qədər vaksin gəlib, çatmır bu prosesi aparmağa həkimlər, yoxsa insanlar maraq göstərir. Məncə, bax, problem bundadır. Bunu tapmalıyıq. Telefon zəngimiz var, hətta deyəsə sualdır. Mehman Məmmədov. Buyurun, Mehman Bey, işidirik sizi. Xanım, mən maraqlandırım. Birinci təşəkkürüm bildirirəm ki, bu işləri təşkil eləmişsiniz. Dövlətimizə, hökumətimizə adlatacağını sağlıq versin ki, pullusuz insanların qeydinə, onun sağlamlığının qeydinə qalır. Bu, böyük şeydir. Əsrimizin əvvəllərindən də tarixən müəyyən viruslardan, xəstəliklərdən, ölümlərdən, vaksinlərlə cəmat qorunub gəlir. Mən təklif elərdim ki, birinci o həkim yoldaş rəsmi qaydada bildirsin ki, bunu hansı xəstəliklərə istifadə etmək olmaz. Yəni, hansı xəstəlik olan insanlara vaksin vurulmamalıdır. Bunu cəmat maqiflənsin, bilsin. İkincisi, yeni tikilmiş bu çox mənzilli binalarda çox adam qeydiyyatda yoxdur. Komendantların da heç əzrindən möhrü var və iştampı var ki, ona arayış versin, burada yaşayın. Bu adamlar bu səbəbdən şeydən keçə bilmirlər, geniz vaksin ürətdirə bilmirlər. İstər poliklinikada, istər başqa yerdə, bax, bu çətinliklər də var. Bunların hamısını qeydə alıb, nəzərətə götürüb, o poliklinikalar, o əşərsizdə olan uca binaların komendantına əlaqə saxlasın ki, insanların hamısını bu vaksindən keçsiz, gələcək sağlamlığımız qorunsun. Mehman Bey, təşəkkür edirəm. Deyəsə, bizim Mehman müəllim onlayn qeydiyyatdan xəbərsizdir.
Çünki... Orada o məsələyə toxunur ki, mən elə başa düşdüm ki, onlayn qeydiyyatı olsa da, yəni Bakı şəhərində qeydiyyatı olmayan şəxslər, yəni burada seçə bilərmi poliklinikaları? Məncə orada problem olmamalıdır. Əhalinin müəyyən bir hissəsi, yəni razılaşaq ki, əsasən də yaşlı hissəsinin qeydiyyatdan, onlayn qeydiyyatdan keçmə imkanları məhduddur. Onların bu yeni texnologiyanın yeni sahələri ilə tanış olmaq, tanış deyirlər. Belə deyək, bu reallıqdır da. Bu birinci, amma Mehman Məlim iki dənə çox vacib məqama toxundu. Birincisi, marifləndirilməli ilə bağlı. Ki, mənim bilmirəm, mən hansı xəstəlikdə olar olmaq, nə olar olmaz. Bunu demək istəyir bu insan. Bu birinci məsələ. İkincisi də təşkilatlı məsələdə mövcud ola biləsi boşluqlara. Yəni, yeni tikilir binalarda, nə poliklinikalarda qeydiyyatda keçmirlər, yeni köçüblər onlar bu evlərə, mənzil kommunal təsərrüfat qurumları, birlikləri yoxdur. Orada biraz başqa cürdür və bugün Bakı şəhərində və Sumqayıt şəhərində əhalinin əhəmiyyətli bir hissəsi yeni tikililərdə qalır və o da bizim əslində, bax belə bir sorğuların nəticəsində biz elə təşkilatlandırmanı, bu icra prosesini yaxşılaşdıra bilərik, mükəmməlləşdirə bilərik ki, bu haqda birinci düşünmək lazımdır, sonra da belə sorğuların nəticəsində o işi mükəmməlləşdirir. Əslində, mexanizmin özündə rahat gedir proses, yəni insanlar... Hər hansı bir poliklinikaya yaxınlaşdıqda. Çox rahatdır. Orada gözləmə otağında artıq təzyiq ölçülür. Bu insanın sorğu suala tuturlar. Xəstəliklər, yanaşı xəstəliklər yoxlanılır. Yəni, bütün bu prosesləri keçəndən sonra peyvəndləmə gedir. Yəni, gələn kimi o dəqiqə peyvənd olunmur ki, insan. Bilir, amma insan oraya getməmiş bilmir axı onu. Söz-söz. Mehman Məlim hələ oraya gedib çatmayıb ki, o haqda məlumatı yoxdur. Yəni, Mehman Məlim kimi insanı da hazırlayıb ora göndərmiş. Təhsildə, bax, ilk yoluxma hallarının qeydə alınması necə baş verdi? Bizə çox maraqlıdır. Çünki biz sadəcə sosial şəbəkədən birdən-birə məlumatda oluruq ki, 4 məktəb artıq yoluxma sayına görə qapanmaya gedəcək, qapanıbsa əgər. Yəni, bu necə baş verdi? Müəllim tərəfindən yoluxma oldu, yoxsa şagird məktəbə gətirdi? Bax, bunu necə bilmək olur? Çox yaxşı bir sualdır. Bugün, belə deyək, tamaşaçılarımız üçün də daha çox gündəmdə olan, maraqda olan bir sualdır. Mən bir məsələni qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, təhsil müəssisələrimizdə yoluxmanın sayı kütləvi deyil. Yəni, qeyd olunan saylar bir neçə məktəbdə qeydə alınmayıb. Sağ üçün, ilk bağlanan bizim təhsil müəssisəsi 82 nömrəli məktəbimiz oldu. 82 nömrəli məktəbdə 2 şagirdimiz, üzr istəyirəm, 2 müəllimimiz yoluxmuşdu. Xaric dil müəllimi və ibtidai sinif müəllimi. Sadəcə olaraq biz gündəlik, belə deyək ki, həmən müəllimlərin dərs prosesini izlədik ki, misal üçün, müəllimin biri 8 sinif otağında olmuşdu, digər ibtidai sinif müəllimi 2 sinif otağında, yəni 2 sinifdə tədris aparmışdı. Və sonradan araşdırmalarda məlum oldu ki, yəni o məktəblərdə digər kütləvi belə bir yoluxmamız yoxdur. Yəni bu da onu göstərir ki, təhsil müəssisələrimizdə istər sosial məsafənin gözlənilməsi, pandemiya dövründə davranış qaydalarına, yəni bu məsələlərə ciddi riayət olunur. Bundan bağlı hətta media nümayəndələri də bir neçə müəssisələrdə olmuşdular, yəni baxış keçirmişlər, siniflərdə olmuşdular. Yəni, mən bir də qeyd eləmək istəyirəm ki, bizim hər hansı tutaq ki, 3-5-15 məktəbimizdə kütləvi şəkildə yoluxma hallarımız yoxdur. Ancaq hansı müəssisəmizdə varsa, mən bir də qeyd eləmək istəyirəm, Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında, yəni gündəlik yoluxmalar hər gün mərkəzdən təhsil nazirində daxil olur. Hansı müəssisəmizdə şagirddir, müəllimdir, texniki işçidir və o məlumatlar əsasında qərar qəbul olunur ki, bu müəssisənin fəaliyyəti müvəqqəti dayandırılsın. Yəni, müəssisənin fəaliyyəti dayandırılmaq deyəndə ki, yəni tədrisin əni formadan, məsafədən distant formaya, onlayn formaya keçirilməsinə qərar qəbul olunur. Bu, hər hansı bir rəqəm üzərindən bu qərar verilirmi, yoxsa çox maraqlıdır? Deyək ki, müəyyən bir rəqəmi artıq ötdükdən sonra qərar verilir ki, bu artıq məktəbdə təhsil, ənənəvi təhsil dayanmalıdır. Mən bir də qeyd eləmək istəyirəm, bundan bağlı, yəni iki qurum bir yerdə işləyirlər. Yəni gündəlik monitoring əsasında. Bəli, həmən yoluxan müəllimlərin neçə sinif otağında olması, dərs aparılması, yəni ünsiyyətin çoxluğuna görə, yəni belə ki, təmasın çoxluğuna görə bu qərarlar qəbul olunur ki, təhsil müəssisəsinin fəaliyyəti dayandırılsın. Təhsil eksperti Kamran Əsədov bizimlə olacaq canlı bağlantıda. Zəngimiz var. Kamran bəy, eşidirsiniz bizi. Salam, axşamınız xeyr olsun. Hər vaxtınız xeyr olsun. Sizin proqnozlarınız bizim üçün maraqlıdır, çünki ötən verilişlərimizdə də biz bu barədə hələ təhsil, ənənəvi təhsilə keçiddən bağlı mövzuya toxunduq və növbəti aylarda nələr baş verəcək deyə proqnozlarda bunu gözə artıq almışdıq. Yəni, gündəlik monitoring olsa da, izləmələr olsa da, kontrol olsa da, yenə də, bax, bu virusun nəzarətdən çıxması baş verir.
Gələcəkdə necə düşünürsünüz? Növbəti, bax, belə bir təhsil müəssisələrinin bağlanması baş verə biləcəkmi? Yoxsa biz də digər qonşu dövlətlər kimi bəzi təcrübədən yararlanaraq bağlanmaya, qapanmaya getməyəcəyik, sadəcə təhsilimizi davam etdirəcəyik? Narak Hanım, çox düzgün qeyd edirsiniz. Burada bir neçə məqamı qeyd eləmək lazımdır. Artıq bizdə qapanmaya getmə və yaxud da yoluxma sayılarının artması təcrübəsi var. Bilirsiniz ki, 2020-ci ilin sentyabr ayının 15-də mərhələli şəkildə tədris prosesi bərpa edilmişdi və əgər 2020-ci ilin sentyabrın 15-dən oktyabrın 15-nə qədər olan müddətə biz baxsaq, orada görəcəyik ki, yoluxan şagirdlərin sayı, distanta keçən siniflərin sayı və distanta keçən məktəblərin sayı bu ilki, yəni 2021-ci il fevral ayının 1-dən 21-nə qədər olan ərazidə, yəni müddətdən kifayət qədər çox idi. İndi isə azdır. Yəni konkret rəqəmlər üzərində danışaq və proqnozlərə baxaq. Misal üçün, 2021-ci ilin fevral ayının 1-dən 21-nə qədər ölkə ərazisində 4427 məktəb və 71776 sinifdə qismən tədris bərpa edilib. Və əyani tədrisə cəlb edilən şagirdlərin sayı 600 min, işçilərin sayı 120 mindir. Bu kifayət qədər ciddi rəqəmdir. 600 min şagird arasında 21 fevral tarixində ölkə üzrə cəmi 225 şagird. Bu deyilir, əyani tədrisə cəlb olunmuş şagirdlərin 0,3%-dir. Virusə yoluxmuş işçi heyətinin sayı 159 nəfərdir. Ümumi işçilərin 0,3%-ni təşkil edir. Və təbii ki, yenə də baxırıq, fevralın 22-sinə qədər distant təhsilə keçmiş siniflərin sayı 84-dür. Halbuki keçən ilin bu dövründə, yəni eyni müddət ərzində 90-a yaxın sinifdə keçmişlər və yaxud da keçən ilin oktyabrın 19-unda 49 məktəb distant təhsilə keçmişdi. İndi isə cəmi 4 məktəbdir. Bilirsiniz ki, hal-hazırda o məktəblər Respublika İncəsənət Gimnaziyasıdır, Bakı şəhər 82 sayılı məktəbdir, Gəncədə 37 nömrəli məktəb və Ağdam rayonu Əflətli kənd orta məktəbidir. Mən burada xüsusən iki məktəbin üzərində dayanmaq istəyirəm. İncəsənət Gimnaziyası mənim üçün heç də təcrübəli olmadı. Çünki biz nə qədər desək ki, yox, yoluxma olmayacaq, bu gözlənilən idi. Çünki şagird sıxlığı var, ölkənin 4447 ortam təhsil məktəbində 1,6 milyon. Təbii ki, məktəblərə gələndə bu hərəkət deməkdir. Biz bunun qarşısını almaq üçün, yəni yoluxmalar məktəbdə yox, məktəbə qədərki prosesdə baş verir. İctimai nəqliyyatda. Çünki bu günləri istər paytaxt Bakıda, istərsə də iri şəhərlərimizdə artıq ictimai nəqliyyat özündən artıq yükdə sərnişin daşıyır. Və bu zaman yoluxmuş şəxslər təmasda olurlar, yəni şagirdlər avtobusların tutacağından, stoldan. Kəmran bəy, hələ nəzərə alsaq ki, bəzi ali məktəblər imtina elədi. Yəni onlar onlayn tədrisi davam elətdirirlər. Üstəlik elə ali məktəblər də olsaydı, dəhşətli bir mənzərə yaranar. Məsələ nədir? Yoluxma bir mənalı şəkildə məktəblərdə olmayıb və biz müqayisəni yenə də oktyabrın aparanda görürük ki, oktyabrda eyni dövrdə artıq 49 məktəb idi, indi cəmi 4 məktəbdir. Keçən dəfə şagird sayı bundan dəfələrlə çox idi və nəzər alsaq ki, indi mövsümü xəstəliklər də var və mən proqnozda düşünmürəm ki, bu say, yəni 80, belə deyək ki, 4 məktəb ümumiyyətlə tədrisin yenidən onlayna keçməsinə gətirib çıxarda bilər. Bunun yeganə yolu nədir? Mən deyim ki, biz məktəbləri bağlamamalıyıq, təhsil müəssisələrinə bağlamamalıyıq. Çünki bu yoluxmuş şəxslər ictimai nəqliyyatda, marketdə kimlərlənsə ünsiyyətdə ola bilər. Amma bu insanlar indi məktəblərə gəlirlər və Təhsil Nazirliyi hər bir məktəbdə çox ciddi yoxlama və nəzarət mexanizmi həyata keçirib. Yoluxmuş şəxslər bir mənalı şəkildə bu yoxlamalar nəticəsində müəyyənləşir. Əgər təhsil müəssisələri bağlansa, həmin yoluxmuş şəxslər cəmiyyətin digər üzvlərinə bunu keçirə bilərlər. Və hal-hazırda da ölkədə yoluxma sayı o qədər də təhlükəli həddə deyil və biz düşünmürəm ki, məktəbləri bağlamaqla buna qarşı mübarizə aparacaq. Kəmran bəy, təşəkkür edirik. Yəni, proqnozu elə gərək əvvəldən deyəkdir. O qədər ekspertlərimiz rəqəm xoşlayırlar ki, mən həmişə elə sual verən kimi birinci rəqəm gəlir. Mən Kəmran bəyin bəzi fikirlərini razı edirəm, icazə versiniz, bildirim. Nəyindən razı edirsiniz? Çünki ona görə ki, biz təhsil müəssisəsində hər hansı müəssisəyə əlahiddə bir orqan kimi baxmalıdır. Bu, ümumi ölkədə yoluxma ilə bağlı olan məsələdir. Ölkədə yoluxma artırsa, burada əsas qapalı məkanların, iş yerlərinin, bancların, xəstəxanaların və təhsil müəssisələrinin gəlin etiraf eləcək rolu olacaq. Mən dəstəkləyirəm ki, Təhsil Naziri müəyyən işlər görüb, yəni bu reallıqdır. Hətta iki, belə deyək, müəllim
virusa yoluxduğu halda bütün məktəb bağlamaqla onlar tutaq ki, belə deyək ki, əllərində kifayət qədər əsas olub ki, 8 sinifdə dərs deyiblər. Yəni tutarlı faktdır və ona amma özündə doğru tutmaya bilər. Yəni buna görə təhsil müəssisəsini qınamağa dəyməz amma doğru addımdır. Amma gəlin etiraf eləyək ki, tutaq ki, 3 dərs, 2 dərs qalırsa qapalı yerdə bu uşaqlar, əgər bu daşıyıdırsa, gəlin indi həkim çox gözəl belə ki, təkcə qızdırma ilə göstərici deyil, qızdırma olmaya da bilər, o daşıyıcı ola bilər. Hətta yaxma ilə də belə deyil, bəzən qandan yoxlanır. Yəni bu elə bir gizli formada məktəbə gələ bilər. Yəni bunu bəli, ölkədə ümumi vəziyyətdir. Bilirsiniz, əlahiddə hansı bir prosesə yanaşmaq düzgündür. Həmişə tənqid edirdilər ki, dövləti ki, bəs təhsil müəssisələri niyə açmır? Muzeylərə açır, belə deyək ki, dövlət təhsil müəssisəsini açmır. Amma gəlin etiraf edək ki, hökumət dövlət ağıllı siyasət verirdi, idarə edirdi. Nəzərə alaq ki, məktəblərdən əlavə bu eyni bir dönəmə təsadüf elədi. Kafe restoranlar da açıldı. Kafe restoran bir tərəfdən insanlar axışdı ora, hələ böyük mollar, ticarət mərkəzləri qapalıdır. Yəni həm təhsil, həm istirahət yaşı obyektlərinin açılışı bir dönəmə təsadüf elədi deyə bayaq doktorun dediyi kimi sosial aktivlik artdı. Artır. Sosial aktivlik artdıqca da yoluxma saylarında kəskin dəyişmə baş verdi. Yəni ölkədəki ümumi vəziyyət beləcə təhsil məsələsinə təsir edir. Amma vurğuladı bizim ekspert. Onu mən bu məqama çox az toxunulur mediada, televiziyada, ümumiyyətlə radioda. Mən nəyə vurğulamaq istəyirəm? Biz hər hansı bir iki nəfərin, üç nəfərin bir obyektdə olmağını qadağan edirik. Misal üçün, bərbərin. Hansımızın ki, bunun hamımızın buna ehtiyacı var. Amma pik saatları zamanı adam adamın üstündə avtobusların içində gəlir. Yəni, bu avtobusun içində yoluxmur, bərbərdə yoluxur. Yəni, bu ictimai nəqliyyatı elə bir formaya sala bilmiriksə, onda onu da bağlayaq. Ümumiyyətlə, hamımız oturaq evdə, bu iş vaksinasiyadan sonra bitsin. Yox, amma iki nəfər bərbərdə oturanda yoluxmur, avtobusun içində 20 nəfər bir-birinin üstündə pik saatlarda yenə hamı ona göz yumur. Sanki bu yoxdur. Gəlin, etiraf eləyək. Yoxdur. Siz həkim kimi deyirsiniz, mən razı. Nəqliyyatın problemini həll etmək lazımdır, mən ondan razı. Amma siz pik saatları görürsünüz, avtobusda nə gündə olur? Mütəmadi də olmasa, həftədə bir neçə dəfə istifadəçi də olam, yəni istifadə eləyəm, vəziyyət çox ağırdır. Mən razı, mən hesab edirəm ki, xüsusən metro ilə bağlı məsələ gündəmə gəlməlidir. Ya mütəxəssislər girib ağıllı formada izah eləməlidirlər ki, mən qəbul edirəm ki, metro qapalı məkandır. Amma hər halda bir xarici nümunələrlə izah olunmaq üçün cəmaata metro niyə bağlıdır? Mən bundan razıyam sizlə. Amma gəlin bir etiraf edək ki, biz bərbərlə, tutaq ki, bərbər bizlə hansı kontakta olur və biz o ictimai nəqliyyatın necə vacibliyini nəzərdə tutulan maddələri biz ayırmalıyıq. Və yaxud bir müqayisə deyim ki, deyirlər ki, 40 nəfər bir kafedə yığışıb. Bəs niyə 40 nəfərə toy icazə vermişsiniz? Axı, bunların müqayisəsi, mən üzr istəyirəm, düzgün deyil. Əgər 40 nəfər adam kafedə yığışıbsa, onlar bir-birini tanımır. Ən azı 2-3 nəfər tanıyır və 2-3 nəfər orada belə deyək ki, kiçik qrupda. Amma toyda olanlar, üzr yerində, 40 nəfər gəlir, görüşür, ölçür. Yəni, belə müqayisələr var, amma gəlin bunu biz bir qədər soyuq məntiqlə yanaşaq da. Yəni, bərbər nə dərəcədə vacibdir? Hər halda o dərəcədə vacib deyil ki, nəinki nəqliyyat. Müəyyən məndə görürsünüz, ilk öncə açılmalarda Amma hər halda hökumət məcburiyyətdəndir. Yəni mən razıyam ki, sizlə məktəbə gələn müəllimin ictimai nəqliyyatda yoluxma şansı çoxdur, nəinki sinif otağında. Yo, indi başa düşürəm ki, ictimai nəqliyyat üçün mən razıyam. Yəni sinifdə məsafə gözlənilirsə. Sinif otağında yenə böyük məsafə var, hər halda ora havalandırılır, hər halda orada qoruyucu tədbirlər var. Amma ictimai nəqliyyatda bunların yəni müəllim artıq yoluxub gəlir. Tənəffüs orqanlarının arasında 20 santim məsafə verir. Burada yoluxma, heç bir maska, qoruyucu tədbir səni qoruya bilməz. O artıq avtobusda yoluxur, gəlir məktəbə. Məktəbdə qeydiyyat alınır ki, bu yoluxdur. Həmin məktəb bağlandı. Amma bütün hallarda mən elə bilirəm ki, məktəbdə yoluxdurma müəyyən mənada imkanı, şansı var. Yəni bunu da etiraf eləmək lazımdır. Bizim insanlardan bir aldığımız sorğu var. Gəlin izləyək onu, görək hansı əhval-ruhiyyədədirlər, sonra davam etdirək. Koronavirusun 3-cü dalğasının yayılması ilə bağlı xəbərlər yayılır. Sizcə bu şayədir, yoxsa reallıq? Şayədir. O bizdən asılıdır. Bütün cəmaatımızdan asılıdır. Bəs vətən... Əgər biz bunlara riayət eləsək, birinci siz də, biz də hamımız riayət eləsək, yəqin ki, olmayacaq. Bəs bəzi vətəndaşlar görürsünüz ki, maska taxmırlar, riayət eləmirlər. Buna münasibətiniz necədir? Pisdir münasibətim. Belə götürəndə hər şeyə riayət olunur. Və həkimlər də maarifləndirir cəmiyyəti və televiziyada da bunlarla mütəmadi olaraq qarşılaşır. Belə baxıram ki, üçüncü dalğa olsa belə, inşallah bizdə bir problemlər yaşanmaz. Bəs özünə fərdi qoruyucu vasitələrdən istifadə etməyənlərə münasibətiniz necədir? Sözsüz birinci növbədə insan öz sağlamlığın qorunmalıdır. Belə bir şey var, deyir ki, özünü sevməyən insan heç kimi sevə bilməz. O baxımdan da gərək insan birinci öz sağlamlığını qorusun ki, və ətraf mühitə də
yəni mənfi təsir göstərməsin. İki qat maska taxmısınız, amma bəzi vətəndaşlar heç birini də taxmırlar. Buna münasibətiniz necədir? Çox pis. Özlərini qorumurlar. Gələk maskanı düz taxsınlar, əllərini bir hiqiyenə baxmalıdırlar da. Şəxsən mənim yanımda 5 dənə maska var. Təzəsi. Otururam, görürəm kimisə var, deyirəm. Çox vaxt çobud səs eşidirəm. Çıxacıram maskanı, deyirəm tax. Deyirsən kimisə mənə maska taxdırırsan. İctimai qınalı olması yaxşı olar. Yəni ki, gördün ki, maskasızdır. Mümkün qədər deyəsən ki, maskanı qaldır. Hamı istifadə eləməlidir, mütləq. Mütləq hamı istifadə eləməlidir. İndiyə qədər istifadə olunmuş olsaydı, bəlkə də bir xəstəliyin qabağını almaq olardı. Maska geymək lazımdır hamımıza. Hamımıza qoruyucudur. İnsanlar gərək nə tələb olunur, ona riayət eləsin. Vaksinasiya keçsinlər, vaksinasiya eləsinlər. Yəni, bu, əgər bunu dövlət buyurursa, biz hamımız eləməliyik. Məsafə saxlasınlar. Hazırda koronavirusun 3-cü dalğasının yayılması ilə bağlı da xəbərlər yayılır. Sizcə bu reallıqdır yoxsa şayə? Mən fikirləşirəm ki, Azərbaycanda düzgün mövqe seçirlər. Bizdə o şans çox aşağıdır. Yenə də insanlardan asılıdır. Yəni, burada hər kəs özünə cavab deydi və bu məsələni boş bıraxmaq olar. Hər kəs özünə, öz hərəkətinə cavab verməlidir. Vaksinasiyanın aparıldığı bir müddətdə 3-cü dalğanın olması sizcə şayədir yoxsa reallıq? Şayə olar yəqin. Fuad bəy, biz şayəni həm özümüz yaradırıq, həm də bunu reallığa çeviririk. Çox qəribədir. Əgər doğrudan da bu xəstəlik biz elə ta əvvəldən dediyimiz kimi idarə olunandırsa, insan istəsə bunun qarşısını özü alacaq. Əgər bu doğrudan da belədirsə, niyə sosial şəbəkələrdə 2022-ci ilə qədər maska bizimlədir deyə bax, bu cür proqnozlar verilir. Yaxşı, biz özümüz bütün bu sosial məsafəni saxlasaq, qoruyucu vasitələrdən istifadə etsək, xəstəliklə daim kəskin mübarizə aparsaq, bunun qarşısını tez bir zamanda ala bilərik. Bəs niyə 22-ci ilə qədər proqnoz veririk ki, maskalar hələ 22-ci ilə qədər bizimlədir? Yəni, bu şayə deyil, nədir sizcə? Çünki cəmiyyət hamısı bir adam kimi hərəkət etmir. Müxtəlif hərəkətlər var. Məsələn, inanmayanlar vardı başda, onların sayı nisbətən azaldı. Bir inanmaq da bir psixolojik məqamdır. İnsan əvvəl güvəndiyi adama tanıyar, bilər, sonra ona güvənib onun elədiyi hərəkət eləyər. Əgər bizim televiziyaya inanımız yoxdursa, televiziyadan bizə deyilsə ki, maska tax, biz maska taxmarıq. Qonşuda inandığımız bir adam var, desə ki, əşi, bu maska boş şeydir, o zaman qonşuya inanarıq. Birinci bu inam, o bərpa oldu, yaxınlarımız COVID tutduqca inanmağa başladıq. Sonra bu inanmayan kütlənin sayısı bir xeyli azaldı. O müsahibələrə gələndə oradan bir söz deməsi. Doktor, doğrudan inandı mı? Yoxsa sadəcə taleyinə barışdı? Cəmiyyət hamısı maska taxır deyə mən də taxmalıyam. Böyük əksəriyyət inandı deyə düşünürəm. Hətta bunu oradan da, sizin götürdüyünüz müsahibələrdən də görmək olur. Pozitiv məqamlar çox idi. İndi mən sahəmlə gərək, mənə gələn xəstələrin çoxusu bəlkə biraz panika içərisindədirlər, təşviş içərisindədirlər. Nə olacağına biraz əminsizlik, güvənsizlik ola bilər, amma mənim oradan gördüyüm onlar daha əmindirlər. Bunların əgər maska taxacaqlarsa, peyvanda olunacaqlarsa, bəli, tamamilə keçəcək deyirlər. Bu, belə deyim, mənə yaxşı təsir elədi. Ümidimi biraz daha artırdı. Bizim sosial şəbəkələrdə görərsiniz bəlkə, həkimlər hər birisi peyvənd olanda hamı şəklini çəkib paylaşmışdı ki, mən peyvənd olundum, siz də olunum. Bu çox gözəl bir aksiyaydı, amma hər kəsin bu individual başladığı, özündən ortaya qoyduğu bir şeydir. Bəlkə bunu bəyək doktorun da dediyi kimi, hər kəsə bu bir məsuliyyət olaraq verilsə, görəv olaraq verilsə, bu, ən azından hər birimiz bir ailədən gəlirik. Ailədə vurulanda, onun inandığı insanlara dostları vurduranda artıq kim qalacaq ki? Hər kəs vurdurmuş olacaq. Mən düşünürəm ki, bu üç, məsələn, gigiyenadır, maskadır, sosial məsafədir. Bunları qoruya bilsək və eyni zamanda peyvənd olunsaq ki, indi əlimizdə bu xəstəlikdən qorunmaq üçün ən yaxşı vasitə bunlardır. Başqa bir vasitə bilmirik. Əgər bunları əməl edə bilsək, biz sabah rahatlıqla məktəbə də gedə biləcəyik, idman yerlərində gedə biləcəyik, parklara da gedə biləcəyik, toylar da olacaq. Bu artıq fərdi məsuliyyətdən çıxır, sosial məsuliyyətə gəlir. Mənə heç nə olmaz düşüncəsi ilə mən avtobuzdamı, iş yerindəmi, haradasa bir maskasız əşi məni görən də yoxdur. Bunu
Yoluxanda artık bütün aile yoluxur. 4-5 nəfər yoluxur en azından. İş yerimizdə ilk öncəsindən 10 gün mü, bir hafta mı xəbərimiz olmur yoluxduğumuzdan. Dostlarımızı, yanımıza gəlib gedənlər münasibətli olduqlarımızı yoluxduruq. Dolayısıyla bu say kəskin artır. Artıq inancı da qırağa qoymaq lazımdır. Buna bir sosial məsuliyyət olaraq əməl etmək lazımdır. Bəli, bugün peyvənd könüllüdür. Niyə? Çünki sağlamlığa bir müdaxilədir peyvənd. Dolayısıyla bu insanın könüllü olaraq bu qəbul olunur. Bəlkə məcburiyyət olmamağı da buradan qaynaqlanır, amma bu sosial olaraq bir məsuliyyət kimi hiss eləyib və eyni zamanda mən xəstələnsəm mənə kim baxacaq? Bir müddət var idi, xəstəxanalarda yer tapmaq çətin idi, evə təcili yardım çağırırdı, çox böyük şikayətlər var, 4 saat, 5 saat sonra təcili yardım gəlirdi. Heç kim garantiya vermir ki, özü xəstələnməyəcək. Elə deyil mi? Yani, bu bir xəstəlikdir. Hər bir yerdən yoluxa bilərik, yaxınımız da yoluxa bilər. O zaman bunu dərk eləyib, bu peyvəndi vurdurmaq lazımdır. Bəyək doktorun da dediyi kimi, xəstələnən də son gedəcəyimiz yer həkimdirsə, həkimin dediyini əvvəlcədən etmək daha məsləhətdir. Sözsüz. Təşəkkür edirəm. Sözsüz ki, biz bu mövzunu diqqətdə saxlayırıq və hər dəfə yeni bir ajataj və yeni bir şayələr yarandıqca çalışırıq ki, bunu gündəmə gətirək və müzakirə edək. Çünki insanlar sosial şəbəkədə hər şeyi reallıq kimi qəbul edib, bunu həyatına tərkib səsi kimi daxil edir. Və biz də çalışırıq ki, bax, belə bir məsələlərdə yardımcı olaq. İnsanlar çaşqın olmasın və hər bir mənada sosial məsafəmiz olsa da bir-birimizə yardımcı olaq. Və təşəkkür edirəm ki, qəbul etdiniz bizim dəvətimizi, bizimlə bərabər müzakirəyə qatıldınız. Biz çıxışa doğru müzakirədə idik. Növbəti gün görüşmə ümidi ilə sizlərdən ayrılırıq. Salamat qalın.